2000 ildir ki, dünya xristiyanları tərəfindən 25 dekabr tarixində qeyd olunan Milad bayramına saylı günlər qalır. Bu ildə ABŞ-ın paytaxtında bayram hazırlıqları davam edir. Ancaq əvvəlki illərdən tam fərqli şəkildə, çünki koronavirus pandemiyası insanların bayram planlarına bir çox məhdudiyyətlərin tətbiq etməsinə səbəb olub. Bizim şirkətimiz ticarət üzərində qurulub. Məqsədimiz şəhər mərkəzlərində iş yerlərini inkişaf etdirməkdir. Bu işi 16 ildə həyata keçiririk. Bu il koronavirus pandemiyası səbəbindən böyük tədbirlər həyata keçirmək mümkün olmadı. Bu məqsədlə bu tədbirdə, bu küçədə bütün qoruyucu tədbirlər fonunda işimizi davam etdiririk. İnsanlar isə bütün qaydalara əməl edərək mağazalarımıza təşrif buyurur. Bu market həqiqətən əladır. Mən buradan ətirli çaylardan aldım. COVID-19 səbəbiylə milad planlarımız biraz kiçilib. Ancaq hər il olduğu kimi bu ili də biz 4 nəfər dostumuzla birgə qeyd edəcəyik. Bu ilki planım ailəmi virusdan qoruyaraq məsafədən milad bayramını qeyd etməkdir. Əslində bir çox fərq var. Əvvəlki illərdə burada çox alıcı olurdu. İndi virus səbəbindən sıxlıq yaşanmır, ancaq yenə də istədiyimiz kimi alış-veriş etmədik. Bu ilki planım sadəcə evdə qalmaqdır ki, gələn il bu bayramı birgə keçirə bilək.